Birinci deyir eybivi tap, ikinci yol nədir? Götür get Allahın qapısına. Eyiblərvi götür, get Allahın qapısına, get səs-küy sal orada. Səs-küy sal. Dinən ki mən istəmirəm belə olum. Mən istəmirəm belə olum. Mən niyə belə olmuşam? İlahi əlimdən tut, nəzər elə, kömək elə, mən bundan azad olum. Sən nəzəri çəksən, mən həlak olacağam. Uşaq necə anasına tərəf qaçır, dərdi olan kimi. At özünü Allahın qoynuna, eyiblərinlə get. Allahın qoynuna özünü at, təcili qaç. Qaç, sarıl Allaha denən ki, məndə bu eyiblər var ilahi. İstəmirəm məndə olsun. Eyibləri bir-bir de, münacat buna deyirlər, bax. Eyibləri bir-bir Allaha demək, hilvə gətirmək. İlahi, sən məni yaratmısan, məni xoşbəxt eləyəsən.